Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradaş baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. Bir mərtəbə plus mansardan ibarətdir. 4 otaqlı. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Yerləşdiyi yer Sabunçu rayon Məştağı qəsəbəsidir. Məmmədyarov dairəsindən və mərkəzi yola 200 metr məsafədə yerləşir. Ümumi qeyd etdiyim kimi 3 sot torpaq sahəsində inşa olunubdur. Güllü çiçəkli həyət evidir. Evin sağ tərəfi bağ sahəsidir. Və sağ tərəfdə əldamı və sanitar qovşağı da var. Həyətə də 2 maşın rahatlıqla daxil olur. Ətrafı da tam yaşayışdır. Yolu asfaltdır. Şəxsi özünə tikilmiş evdir. Sənəd də kupçadır. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, tavan hündürlüyü çondur. Və burada hamam və sanitar qovşaq birinci mərtəbəyə aid. Qalxaq ikinci mərtəbəyə və birinci mərtəbədə mətbəxlə qonaq otağın sonunda çəkiliş edəcəyik. Bura ikinci mərtəbənin dəhlizi, sol tərəfdə bir yataq otağı, ikinci otaq, və bura üçüncü yataq otağı. Burada eyvanı. Və bu da ikinci mərtəbəyə aid hamam və sanitar qovşaq. İkisi birlikdə. Və daxil olduq birinci mərtəbənin qonaq otağı. Ev qeyd etdiyim kimi ümumi 140 kvadratdır. Sənədi kupçadır və burada da mətbəxi. Satış zamanı mətbəx mebeli evdə qalacaq. Mən ilanı təkrarən yeniləyim. Sabunçu rayon Məştağı qəsəbəsində Məmmədyarov dairəsinə və mərkəzi yola yaxın məsafədə 3 sot torpaq sahəsində 2 mərtəbə 4 otaq həyət evi satılır. Şəxsi özünə tikilmiş evdir, sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Qiyməti 153 min manat. Real alıcıya endirim mümkündür. Ətrafı da tam yaşayışdır. Güllü çiçəkli həyət evidir. Qeyd etdiyim ki, qiymət 153 min manat. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.